Sən gözlənilmədən qarşıma çıxan ən gözəl varlıqsan. Sehirli nağıl kimisən. Oxuyub doymuram. Sevgidən küsdüyüm anda mənə sevməyi öyrətdin. Özünü sevdirdin. Qəlbimə girdin. İndi sənsizliyi qəbul etmək heç zaman görməyən bir insana rəngləri izah etmək qədər çətin və imkansızdır. Səni sevməyə heç bir səbəbim yoxdur. Səbəbsiz sevirəm. Sən mənə öyrətdin səbəbsiz sevməyi, sən mənə öyrətdin itirməkdən qorxmağı, sən mənə öyrətdin xəyal qurmağı, sən öyrətdin inanmağı, güvənməyi, sən öyrətdin sevməyi. Sən heç bilirsənmi səni sevmək nə deməkdir? Səni itirməkdən qorxmaq, sənsiz qalmaq, səni xəyal etmək, səni səbəbsiz sevmək. Sən heç bilirsənmi hər gün səni düşünmək nə deməkdir? Sənə bu qədər yaxınkən bu qədər uzaq olmaq, susmağa məcbur olmaq. Sevdiyini gizlətməyin nə demək olduğunu bilirsənmi heç? Bəzən mənə elə gəlir ki, dəfələrlə səsim çıxdığı qədər qışqıraraq səni sevdiyimi desəm, hər şey düzələr. İçimdəki o hisslər çıxıb gedər və mən də bu səbəbsiz sevgidən qurtularam. Amma sən o qədər dərindəsən ki, səni silmək sadəcə mümkünsüzdür. Səni sənsiz sevmək, leysan yağışın altında çətirsiz qalmaq kimi bir şeydir. Hər şey rəğmən sənin varlığın bütün çətinlikləri yox edir. Səni bir səbəb olmadan sevirəm. Səbəbsiz sevirəm.